Mən Ləman Atakişiyevam. Mən Anar Kərimliyəm. Mədinə Səfərzadə. Banu Tağzadə. Natavan Əşrəf. Polis kapitanı Ruslan Məmmədov. Videobloger Rəfim Cəfərov. Qorxu filminə baxırdım. Birdən burada oyandım. Bu boyda heyət var da. Biri ssenarini oxuyub çıxıb deməyib ki, biz neynirik dala? Vay dala, vay! Film başlayanda ə hərfinin yazılışından hər şey bəllidir artıq. Hər nə olsa da yaradıcılar şərh bölməsini açıq saxlamaqla bir çoxlarından fərqli olaraq tənqidə açıq olduqlarını qeyd ediblər və bu bizi çox sevindirir. Kooperativ filmdir. Mən bu filmə baxmışam, amma buna yox. Mən səhv deyirəmsə, qulaq asın. Hə? Hə, yəqin ki, qardaş Nine Dead filminə baxıb. Sujet xətti demək olar ki, filmlərdə eynidir. Əgər sən bu filmə baxmışsansa, artıq bilirsən məsələ nədir. Baxmamışsansa, bu videodan sonra baxarsan. Komediyadan fərqli janra üst tutmağını sevindirir. Amma bunu komediya halını çevirməyiniz sevindirmir. Gəlin filmə baxaq. Birazdan hər şey aydın olacaq. Yaradıcılar Anbar filminə qorxu filmi kimi qələmə veriblər. Deməli, 8 nəfər adam zəncirlə bağlı vəziyyətdə bir anbarda oyanırlar. O boyda insandan yalnız bu iki nəfər bir-birini tanıyır. Onlar sevgilidirlər. Filmdə ən çox mənə güldürən aktorların dialoqu və onların oyunu idi. Siz kimsiniz? Heç mən də səni tanımıram. Sən bu adamların içindən kimsə tanıyırsan? Yox. Amma siz elə bir bir-birinizi yaxşı tanıyırsınız. Amma nədənsə səni tanımıram. Siz bir otaqda sizinlə eyni vəziyyətdə olan insanlarla bir yerdə oyanırsınız. Niyə bu insanlar bir-birinə qarşı bu qədər aqressivdir? Hələ yenicə oyanan bu cavan oğlanın reaksiyasını heç anlaya bilmədim. Kim məni bağlayıb bura? Köməkliyin! Otur yerimə, baş beyniniz yetdi. Bəs biz bura necə düşmüşük? İndi ayılmışsan, Həsən. Niyə yenicə oyanan insan ondan əvvəl danışan insanların dialoqunun davamını gətirir? Mən səni tanıyıram. Cahangir Sadıqov. Sən narkotik satırsan. Qəhrəmanların içində oynamağı sevən Barıqa var. 100% polislərin oyunudur bu. Sən yaman tez qərar verdin. Yəni demək istəyir ki, ağıllı ol. Mən polisəm. Bu iki xiyar 100% polislərdir. Açı polisi, burada bir iş yoxdur. Aydın oldu da, qardaş. Sən polissən. Polis oyunudur bu. Dedim, ax polisli bir şey yoxdur. Başa düşdük də. Başa düşdük, bildi. Hamı bildi ki, sən polissən. Biz də bura polisləri idi. Polisli burada bir iş yoxdur. Allah haqqı bildi. Özüm ölüm bildi. Hamı bildi. Valla bilirik, sən polissən. Xahiş edirəm, bəsdir. Adam səhərdən hər cürə polis olduğuna işarə verir. Qızların verdiyi suala bax. Sən bundan necə əmin ola bilərsən axı? Niyə belə düşünürsən? Bundan necə əmin olaq? Qızların ağıllı olmadığını biz anladıq. Bəs sən niyə polis olduğunu etiraf eləmək istəmirsən? Çünki mən dəhşətli dərəcədə ağıllı insanam. Bundan necə əmin olaq? Dəhşətli dərəcədə ağıllı olan polis əməkdaşı 15 dəqiqədən sonra polis olduğunu etiraf edir. Çünki mən özüm də polisəm. Şükür ay Allah. Davam edə bilərik. Mənim adım Emin Abbasovdur. Bəlkə at familiyam kiməsə nəyisə xatırladır. Yox ay Emin. Xatırlatmır. Ssenarini yazan deyəsən əsəbi vaxtına düşüb. Hamı burdan necə çıxacağını fikirləşməlidir. Bəlkə elə sən ölməyə layiqsən. Heç sən də mənə oxşamırsan. Aqressiya, aqressiya, aqressiya. Səbəbsiz, səbəbsiz, səbəbsiz. Bu boyda qəhrəmanların içində yalnız bir nəfər bir şey düz qeyd edir. Bizə baxıb gülürlər. Sizin peşələriniz cinayətlə bağlı ola bilər. Amma mən adi saç ustasıyam. Mənim sizin kimlərlə nə işim ola bilər axı? Sənin yanında psixoloq, satıcı və bank işçisi var. Bunların peşələri necə cinayətlə bağlı ola bilər? Kimsə bizlə konkret oynamıyor. Senaristlərdir. Nəysə, bu komediyaya fasilə vermək üçün bu sirkin səbəbkarları gəlir. Əgər 10 dəqiqə ərzində kimsə nəyə görə burada olduğunu cavabını tapsa, o sağ qalacaq. Tapmasa, hər 10 dəqiqədən bir kimsə öləcəyinə qeyd edilir. Bəlkə kiməsə pisliyimiz deyib? Bəlkə kiminsə ayağını bilmədən bastalamışıq. Biri ssenarini oxuyub çıxıb deməyib ki, biz neynirik, dala? Mən bunu tanımıram, heç tanımaq da istəmirəm. İndi elə deyərsən də. Bu cümlədən anlamaq olur ki, həkim və polis bir-birini tanıyırlar. Amma nədənsə bunu gizlədirlər. Birincisi sən gəbərsəydin, baş qulağımız sakit olardı da. Ona sən qərar verə bilməzsin. Çünki onu ssenaristlər qərar verir. Və birinci qurban satıcı olur. Həqiqətən də burada mənlik bir şey yoxdur. Bir dəqiqə. Siz sevgilisiniz? Adam detektivdir, özüm ölüm. Bəs arabızı vurmaq istəyən olub? Ona görə onları tanımadığı 6 nəfərlə bir yerdə bağlı otaqda saxlayırlar. Vay dala, vay! Mən indi başa düşdüm ki, qatillər kimi öldürəcəklərinə bizim söhbətimizə qulaq asıb qərar verirlər. Və bu məntiqlə onlar birinci əslində səni öldürməli idilər. Çünki ən əvvəldən artıq sənin barıq olduğun bəlli idi. Cahangir Sadıqov. Sən narkotik satırsan. Məncə bu yazıların
nəsə bir mənası ola bilər. Və onların diqqətini 27 aprel 2012 il yazısı cəlb edir. 5 il bundan qabaq bir qonşu qızı vardı. Səhərsi eşitdim ki, qız ölüb. Bəs ölüm səbəbi nə idi? Dedilər narkotikdan. Bir az sonra Call of Duty maskalarını taxan cinayətkarlar gəlib Natavanı öldürürlər. Bu qız öləndən sonra operatorun işi daha da asanlaşır. O artıq qəhrəmanları bir kadra salmaq üçün əziyyət çəkmir. Bizim artıq iki ölümümüz var, amma polis hələ də həkimi tanıdığını boynuna almaq istəmir. Anar keçmişdə çox qızın qəlbini sındırdığını etiraf edəndən sonra polis özünü polit edir. Belə çıxır ki, biz Anarın bu eşq macerasına görə buradayıq. Sən ömür bu hər şeyə boş-boş baxmısan. Məlum olur ki, Mədinə və Ruslan ailəli ola-ola görüşürdülər. Sonra da Ruslanın ailəsi dağıldığına görə ayrılırlar. Yarım saat keçəndən sonra qəhrəmanlar divardakı yazılara yenə diqqət yetirdi. Biri də orada var. Bu mənim xəstələrimə yazdığım psixotrop dərmanların tərkibidir. Film boyu düz sevginin yanında o boyda hərflərlə yazılan formulaya sən indi fikir verdin? Məncə bu yazıların nəsə bir mənası ola bilər. Bəs bu nə dərmandır? O dərman deyil, o narkotikdir. Baraqanın üstündə o boyda hərflərlə narkotikin formulası yazılıb və sən indi buna fikir verirsən, hə? Nəysə. Bir az sonra həkiminin fikir verməli olduğu yazıya saç ustası fikir verir. Hipokratın andı. Onlar bizim haqqımızda hər şeyi bilirlər. Yox, bura sadəcə əvvəllər 4-cü qrupa hazırlaşanların kursu olub. Övladınız həkim olmaq istəyir? Anbar kursları. Oxuyan gəlib bir anbar. Bu sənə nəyi xatırladır? Xatırladır. Oh my god. Bizim ginekoloqa görə bir qız ölür. Polis də bu məsələni örtbasdır edir. 3 dəfə ölüm hadisəsi olub. Hamısından məni Ruslan xilas edib. Dedim axı polisdə bir şey yoxdur. Sən bunu necə anla bilərsən axı? 10 dəqiqə keçəndən sonra cinayətkarlar Mədinə və Ruslana 2 stakan verir. Birində zəhər, o birində isə adi su var. Elədiyim bütün cinayətləri də sən sevdiyimə görə eləmişəm. Əsbirinə görə də peşman deyiləm. Anasın, mənə alsan gedib, mənə kömək istəsən. Əlindən gələnə deyərdim ki, sən soğuyasan. Sən sevirəm. Həyatım sənə fərqəsində eləyəm. Mədən yəmələ. Sadə deyəmələ. Qorxma, heç. İnan mənə, sən yaşayacaqsan. Amma yaşamadı. Bu ütkiyə dözə bilməyən polis qatili təkbətəkə dalaşmağa çağırdı. Və qatillər xaricilərdən fərqli olaraq oyunun qaydalarına pozub tırkaya getdilər. 4 nəfəri itirdikdən sonra qəhrəmanlar əsas suala cavab tapmaqdansa Barriganın kədərli hekayəsinə qulaq asırlar. Bir qız sığırdı. Adı Nərmin idi. 2 hours later. Nərmin! Bağışla məni, Nərmin! Kədərli hekayə bitəndən sonra Django qatilə tırka verir və Nərminin yanına yola düşür. Mən ailəli qadınam. Amma 7 ildir ki, anarla yatıb durur. Niyə dedin bunu, hə? Nə mənası var daxı bunu deməyi? Düzdür, nə mənası var? 5 nəfərdir də, öldü, öldü də. Onsuz da gec ya da tez hamı ölür. Əgər sənə də 17 yaşında özündən 20 yaş böyük adamı ərə versəydilər, məni daha yaxşı başa düşərdin. A, bir dəqiqə. Məlum olur ki, saç ustası Anarın hamilə sevgilisini döyür. Bu da azmış kimi Anar da ondan ayrılır. Sonra isə həmin qız narkoman olur. Ginekoloqun əlinə düşəndən sonra isə ölür. Qisas alan qatillər isə qızın atası və qardaşıdır. Qaydalara görə bu 3 nəfərdən yalnız biri sağ qalmalıdır. O sənin bacını aldadı. Qoy seçimi də o eləsin. Nə əlaqə? Sizin qızınız bu adama görə ölür. Və siz ona seçim şansı verirsiniz. Anar təbii ki, sevdiyi qızı yox, öz keçmiş sevgilisini öldürür. Və əsl fiyasko bundan sonra başlayır. Stop! Niyə Anarın ayağı zəncirə bağlı deyil? Sizin qızınız bu adama görə ölüb. Siz bu adamı öldürmək istəyirsiniz. Onun əlinə tapanca verdiyiniz az deyilmiş kimi, hələ ayağını da zəncirdən azad edirsiniz? Vay dala, vay! Qızını bu oğlana görə itirən ata, oğlunu da itirəndən sonra onu öldürür. Səni gördüm, ilk gündən sevmişəm. Sevirəm, həmişə də sevəcəm. Bu adam ölüm qabağı bu qızı sevdiyini etiraf eləmişdi. Siz bu qızı onun gözü qabağında öldürsəydiniz, daha çox qisas almış olacaqdınız. Siz bir övladınızı qisasdan, digər övladınızı detirdiniz. İndi deyin, kimdir günahkar? Bu kamillik sözlərdən sonra ata kədərlənir və həyatımın ən pafoslu cümlələrinə start verilir. Sonda övladsız qaldınız.
tək qaldınız, tək. Buna dəyərdi? Yox. Günəşi görmədiyin gün, itirdiyin gündür. Ay kişi, iki dəqiqə qabaq sən oğlunu itirmisən. Özün də aptekdə işləmisən. Nə onun pulsunu ölçdün, nə istəyən əbə, neçə olmasa ilk tibbi yardım görsədərdin. Bəlkə adam heç ölməyib. Kişi oğlunu o vəziyyətdə qoyub hələ filosofluq eləyir. Həyat əvəz olunmaz olsaydı, bu qədər insan mənasız yeri ölməzdi. Mən bu filmə baxmışam, amma buna yox. Məryəm mənim həyatım idi. Onu necə qıydınız, hə? Amma bir gün zəng vurduq və xahiş elədi ki, onu xəstəxanaya aparım. Sizin açıq evdə tək deyildim, sevgilim ilə idim. Filmin sonunda başa düşdüyünüz qədər masum psixoloq azad olur. Kişi də özünə qəsd edir. Kişi özünü öldürəndən sonra oğlu birdən oyansaydı nə qədər gülərdi. Anbar, qorxulu film. Yaradıcılar əziyyət çəkib fərqli bir janrda ortaya bir iş çıxardıblar. Əslində bu təqdirə layiqdir. Təəssüf ki, aktyorların oyunu tamaşaçıların reallıq hissini itirməyinə səbəb olur. Və bu səbəbdən bu filmə ciddi üzlə baxmaq olmur. Ümid edirəm, növbəti işləriniz daha uğurlu alınar. Sizə uğurlar arzulayıram. Bugünlük bu qədər dostlar. Videonu like edib kanala abunə olmağı unutmayın. Növbəti filmdə görüşərik. Sağ olun.